bilər ən ağır dərdlərə, qəmlərə zaman özü məlhəm olur. Amma 25 il əvvəl, 1992-ci il, fevralın 25-dən 26-na keçən gecə, Xocalıda baş vermiş, misli görməmiş faciəyə, zaman adlı ən güclü loğman belə məlhəm tapa bilmədi. Bu fəryadları susturmaq olarmı? Göylərə yüksələn nalələri sakitləşdirmək mümkünmü? Gözü yollarda qalan yüzlərlə kimsəsə hansı təsəllini verməli? Necə söyləməli ki, oğlun başı kəsilib, ananın ağı verçəyi qana bulanıb, bacının namusu ləkələnib. Necə söyləməli bu dəhşətləri? İnsan adına sığışmayan bu vəhşiliyi hansı xalq unuda bilər? Ömrümüzü, günümüzü məzarstanlıq alqısına saldı bu hadisə. Üzümüz gülsə də qəlbimizə axan, göz yaşlar içimizi göynədəcək. Düşündükcə ya da saldıqca yanıb-yanıb istiraplar içində qorulacağıq. Bugün sizlərə o müthiş gecədə zülmün hər üzünü görən atasızlıq odunda, anasızlıq alovunda qovrulub yanan talihsiz uşaqların acı həyat hekayəsindən danışacağıq. Çocuklar ağlayırdı, çocuklar gözyaşlar axıdırdı, çocuklar bilmirdi ki, bəşər simasına hər gün zillətlər, səfalətlər qonur, qəm kədər insanın nəsibinə çevrilir. Həmin gecə bütün saadət qapları hirslə, qəzəblə, zavallı xocaların üzünə çırpılmışdı. Həmin gecə çocuklar ağlayırdı, çocuklar gözyaşlar axıdırdı. Dəyişir, dəyişir ruhu bəşər, dəyişir bütün varlıq, yer, dünya, insan. Bax, bu qadın da insanın sürümkən hökümü ilə dəyişib. Həmin gecə bu qadın məcburiyyətdən, əzabdan, namusun toxunulmazlığından əsrin ən böyük cinayətini edib. Gəlin müşkünəz ananı ürəkləri paramparça edən acı həyat hikayəsinə qulaq asın. Bəli, öz əllərimlə bax bu balanı buldum. Başqa çıxış yolum yox idi. Nə qədər ağır və işgəncəli olsa da, mən bu addımı atdım. Öz doğma evladımı, 2 yaşlı qızımı boğdum. Cəmaatı və özüm murdar ermənilərin əlində verməmək üçün uşağımı boğdum. Namusun toxunulmazlıq hissi doğma balamı sevgisini üstələdi. Yanımızda 200-ə qədər cavan gəlin, yaşlı qadın, yeni yetimə qızlar var idi. Çoxsu nə layağı yalan və çılpaq idi, yeməyə də heç nəyimiz yox idi. Acından qar yeyirdik. Balaca uşaqlarını çox uşaqlıya dözə bilməyib donurdu. Körpə balamda da günah yox idi. 3 gün idi ki, açsız meşədə qalırdıq. Uşaq azlıqdan, susuzluqdan, şaxtadan dözə bilmirdi. Elə hey ağlayırdı. Qadınlar da uşağın ağlamasına görə narahatlıq keçirdilər. Daha dözə bilmədim. İçimdə hönkürə-hönkürə, ürəyimə dağ basa-basa əllərimlə öz doğma balamı buldum. Qızım biraz sırpınıb dayandı. Daha ölmüşdü qızım, daha səs kəsilmişdi balamın. Doğma ciyər paramı bağırma basıb, için-için ağlayırdım, düşünürdüm. Əgər buradan sən salamat qurtulsam, bu cinayətmə özümə bağışlaya biləcəyəmmi? Yazıq balamın onurlu çöhrəsi gözlərim önündən çəkilib gedəcəkmi? Heç vaxt, heç zaman. Bu cinayətə görə özümü bağışlamayacaqdım. Səhərsi gün dəhrəzə tərəf getməyə başladıq. Gedəndə körpə balamı da özümlə götürdüm ki, aparıb bastıraram. Dəhrəzin yanında alçaq ermənləri bizi gördülər. Mal peyasına doldurdular. Uşağın meydiri son torpağın üstünə qoyub qəribə qorxu içində uşağımın meydirə baxdı. Düşünürdüm ki, nə haqdan, çox nə haqdan ciyər paramı öldürdüm. Onsuz da murdarlar bizi tutacaqdılar. Gərək bu olmayaydım, əziz balamı. Elə bu ağrılı fikirlər içində üzüldüyüm an, birdən balaca salatalım tərpəndi. Heyrətdən donub yerimdəcə qaldım. Hələ də inana bilmirdim ki, soyuq torpağın üstündə hərəkətə gələn mənim doğma balamdır. Şükür sənə Xudaya, balamı özümə qaytardın. Baram dirilmişdi, sanki yenidən bu dünyaya gəlmişdi. Tez büşdüyüm paltarları açıb, şirin şəkər balamı dost kimi yalamağa başladım. Zavallı, bədbəxt uşağım. Az qalmışdı ki, bala qatil oldum. Birdən içimdə yaranan sevinclərini, vahiməli qorxuslər boldu. Görəsən, ermənilər bizi sağ buraxacaqlarmı? Yenicə dirilib dünyaya gələn balamı öldürməyəcəklərmi? Bəlkə hər kimizi qətlə yetirəcəklər. Kim bilir, ümidim çox az idi buraxılmamıza. Səhəri gün alçaq ermənilər çərcədilər. Qızıllarımızı, pullarımızı əlimizdən alıb, avtocilatıya gətirib dəyişdilər. 3 gün meşədə ayaqqalın qaldığım üçün ayaqlarımı kəsiblər. O müthiş gecə mən ömürlük, şikəsrik bəxş etdi. Hər tərəfində min fəryad qopan.